Hər vaxtınız xeyir olsun. Bugün asan hazırlanan yüngül, çox dadlı şirniyyat resepti bölüşürəm. Bunun üçün öncə qazana 1 stəkan şəkər tozu, 1 stəkan un, 3 xörək qaşığı qarğıdalı nişastası, 1 litr süd əlavə edirəm. Bunları öncə kənarda qarışdırıb həll edirəm. Ocağın üzərində əlimi dayandırmadan qarışdıraraq qatılana qədər bişirirəm. Qatılana qədər bişdi artıq hazırdır. Üzərinə 1 paket vanilin, 20 qram kərəyağı əlavə edib qarışdırıram. Hazırdır artıq, ocağın üzərindən alıram. Şirniyyatı hazırlayacağım kruşkaları su ilə isladıram. Şirniyyatı isti şəkildə kruşkaya əlavə edirəm. Qaşıqla üzərini düzləşdirirəm. Hazır olduqdan sonra soyuducuya yerləşdirib 2 saat soyuducuda gözlədirəm. Digər tərəfdə 200 qram yer fındığını xırda doğrayıram. Şirniyyatı 2 saat soyuducuda gözlətdikdən sonra kənarından bu şəkildə basıb açırıq. Kənarını yer fındığı ilə örtürük. Üzəri üçün keçirəm şokolad hazırlamağa. Tavaya 2 xörək qaşığı kakao, 2 xörək qaşığı şəkər tozu, 100 ml su əlavə edib bunları qarışdırıram. Ocağın üzərində qatılana qədər bişirirəm. Bu qatılığa gəldikdə şokolad artıq hazırdır. Ocaqdan alıb şirniyyatın üzərinə əlavə edirəm. Üzərinə zövqə görə yaşıl fındığı əlavə edirəm. Budur artıq hazırdır. Çox dadlı, asan hazırlanan yüngül, uşaqdan böyüyə hər kəsin sevəcəyi bir şirniyyatdır. Bu şirniyyatı siz də hazırlayın. İnanın ki, çox bəyənəcəksiniz. Fikirlərinizi bölüşüb videonu bəyənərək kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.